1966-cı ildə lentə yazılıb. Müəlliflər Tamilla Məmmədzadə və Ələkbər Ziyatay. Gəldi köçəri quşlar, gəlmədi sevimli yar. Gəldi köçəri quşlar, gəlmədi sevimli yar. Onsuz nə rahat gecəm, nə rahat gündüzüm var. Onsuz nə rahat gecəm, Azərbaycan Radiosu. Nə rahat gündüzüm var. Bəs hanı aşıq çiçək, bir xəbər verək külək. Dayanmır onsuz ürək, bir xəbər verək külək. Bir xəbər verək külək. Bir xəbər verək külək.